Doktor, bu oynaq ağrılar, mübariz deyir, mənim də oynaqlarım ağrıyır. Deyir, ayaqlarım ağrıyır yatmaqdan. Toy Bu yoxdaq, bizdə oturubdur. yatmaqdandır da, toy zat Samir yoxdur. Bey, oynaq ağrıları müxtəlif səbəblərdən ola bilər. Tutaq ki, insanlarda ən çox görürsünüz ki, revmatizm nəticəsində olur və yaxud da ki, revmatoid poliartrit deyilən bir şey, xəstəlik var. Oynaqlarda kronik inkişaf eləyir, müalicəsi də çox çətindir. Get-gedə şişkinləşir, şiddətli ağrılar verir. Və eyni zamanda bunun yaranmasında çox artıq çəkinin çox böyük rolu var. İnsanlar var, çox ağır çəkilidirlər və oynaqlar onu götürə bilmirlər. Ona görə oynaqların strukturlarında, xüsusilə də diz oynaqlarında ya oradakı mayenin azalması olur və sümük bir-birinə dəydiyi üçün şiddətli ağrılar verir. Və yaxud da ki, osteoartroz deyilən bir xəstəlik var. Revmatoid poliartrit dedim. Və yaxud artrit deyilən bir xəstəlik var, oynaqların xəstəliyidir. Oynaqların içərisində olan iltihabı göstərir. Onlar da şiddətli ağrı verir. Ən çox yenə bunu insanlar daimi olaraq fiziki işlə məşğul olsalar və xüsusilə də uşaq vaxtı revmatizmdə uşaqların görürsünüz ki, boğazında artıq ət deyirlər, tonzilların. O iltihablar o revmatizm əmələ gəlməsində o stafilokok mühüm rol oynayır. Yəni, revmatizm törədən stafilokoklardır. Ona görə bu uşaqları qorumaq lazımdır. Onların hər zaman qoymaq olmaz xəstəliklər kəsinləşsin. Çünki revmatizm oynağı dalayır, ürəyi dişləyir. Ürəyə qüsurların əmələ gəlməsində parok deyirlər. Onun əmələ gəlməsinin böyük əsəriyyəti həmin stafilokokun və revmatizm nəticəsində olur. Burada da yenə də əvvəl də qeyd elədim. Ağrı ilə müalicə, zəli ilə müalicə çox gözəl effekt verir. Ağrı zəhəri və ağrı məhsulları bir mənalıdır. Bütün növ oynaq xəstəliklərində, sinir, əzələ ağrılarında, oynaq ağrılarında. Çünki ağrı zəhəri ilan zəhərindən dediyimiz kimi 30 dəfə çoxdur. 30 dəfə güclüdür. Güclüdür. Ona görə deyəcəksiniz, niyə öldürmür? Çünki ağrının zəhəri azdır. Miqdar azdır. Bəli. Amma ilanın zəhəri daha çoxdur. Yəni, miqdarından söhbət gedir, ona görə öldürmür. Ona görə də biz hər zaman məsləhət veririk ki, oynaq ağrıları ilkin dövrdə kələmi üstüyə salıb, yarpağını döyəşdəyib, oynaq nahiyyəsinə bağlasalar, üstündən də yun bağlasalar, ağrıları götürür xeyli dərəcədə. Və yaxud da ki, turpu keçirirlər sürkəşdən və onu balla qatırlar, oynaq nahiyyəsinə bağlayırlar, o daha güclü təsir ilə ancaq yandırmaq olmaz təbii ki. Və yaxud da ki, ilan yemişi deyirlər və yaxud da ki, onu kökünü əzirlər və oynaq nahiyyəsinə bağırırlar, o da güclüdür və yandıra bilər. İlan yemişi? İlan yemişi, bəli. Çox gözəl effekt verir. Və təbii ki, bir mənalı şəkildə bütün hamısı bunu kompleks şəkildə yetirmək üçün mütləq premium klinikasında bizim təbii üsullarına müalicə mərkəzində müraciət etsələr, yenə deyirəm, orada şah oynaq ağrılarında, revmatizmdə, revmatoid poliartritdə ağrı zəhəridir, ağrı məhsullarıdır. Tamam, deməli, soruşurlar ki, məndən doktor harada çalışır? Premium klinikasında. Deməli, Bakı şəhəri 3-cü mikrorayon dairəsindən üzü Şamaxinkaya gedəndə yolun sol tərəfində, yəni görürsünüz də harada. Məndən soruşmalıdırlar, mən həm də saat deyim də. Bəli. Məndən soruşmalıdırlar, həm də saat deyim ki, bir gün qabaq, axşam onlar. Çünki doktor efirlərdə olur, bilirsiniz, efirlərdə olur, özəl xəstələri olur, onların üstünə gedir. Amma daha çox efirlərdə olduğuna görə, siz mütləq zəng edin ki, xəstəxanadasınız, yoxsa xəstəxanada deyilsiniz.